Salam əziz xanımlar, hər birinizi xoş gördük. Bugün sizlərlə çox ləzzətli, həm də diyetik olan bir yay salatı, kah salatını hazırlamaq istəyirəm. İlk öncə kahlarımızı yaxşı-yaxşı yuyuruq, doğrayırıq və üzərinə bir ədəd soğan doğrayırıq, bir ədəd biber əlavə edirik, qara zeytun əlavə edirik, 8-9 ədəd doğranmış, 2 xörək qaşığı limon suyu, 1 xörək qaşığı pomidor suyu, duz, istiot əlavə edib qarışdırırıq və çox asanlıqla, rahatlıqla istifadə edə biləcəyimiz bir salatdır. Həm dadı çox qəşəngdir, həm diyetik, həm də çox sağlıqlı bir salat reseptidir. İzlədiyiniz üçün təşəkkür edirəm. Siz də sınayın. Əminəm ki, sizdə də çox ləzzətli alınacaq. Bu cür videoları gəlməsini istəyirsinizsə, zəhmət olmasa kanala abunə olub, videonu bəyəndiyseniz like atmağı unutmayın. Yeni videolardan görüşmək üzrə.